Еще 50 лет назад Ленинградская улица меня научила одному правилу. Если драка неизбежна, bit надо первым. 2000-ci ildən bəri Rusiyanı idarə edən bu şəxs daxili və xarici siyasətində atdığı addımlarla yalnız ölkəsini deyil, dünyanı da sarsıdan dəyişikliklərə imza atıb. Forbes jurnalı hər il dünyanın ən güclü şəxslərinin siyahısını dərc edir. Bu siyahıda adətən dövlət başçıları, biznes liderləri və digər nüfuzlu şəxslər yer alır. 2013-cü ildən 2017-ci ilə qədər olan dövrdə Vladimir Putin ardıcıl olaraq dünyanın ən güclü şəxsi seçilmişdi. 2022-ci ildə isə Rusiya prezidenti Vladimir Putin bu siyahıda yenidən birinci yer tutmuşdu. Forbes jurnalı bu siyahını dərc edərkən şəxslərin siyasi və iqtisadi gücünü, təsir dairəsini və nüfuzunu nəzərə alır. Bəs nə üçün Putin bu qədər güclü və təsirli oldu? Nə ilə fərqlənir və niyə dünya onun addımlarını izləyir? Bütün bunları bu videoda açıq şəkildə analiz edəcəyik. Vladimir Vladimiroviç Putin 7 oktyabr 1952-ci ildə Leningradda, indiki Sankt-Peterburg şəhərində anadan olub. Putinin doğulduğu dövrdə 1950-ci illərin əvvəllərində Sovet İttifaqı 2-ci Dünya müharibəsindən sonra bərpa dövrünü yaşayırdı. Leningrad şəhəri müharibə zamanı ciddi zərər görmüşdü və əhali çətinliklərlə üzləşirdi. Atası Vladimir Spiridnoviç Putin 2-ci Dünya müharibəsi zamanı Sovet ordusunda xidmət edib və ağır yaralanıb. Anası isə Mariya İvanovna Putinə müharibə dövründə Leningradda ailənin qayğısına qalıb. Putinin Albert və Viktor adında iki qardaşı olub. Albert körpə ikən vəfat edib, Viktor isə 2-ci Dünya müharibəsi zamanı Leningrad mühasirəsində difteriyadan dünyasını dəyişib. Putin 28 iyul 1983-cü ildə Lyudmila Aleksandrovna Shkrebneva ilə evlənib. Bu evlilikdə Mariya və Katerina adında iki qızı dünyaya gəlib. Putin və Lyudmila 2014-cü ildə rəsmən boşanıblar. Boşandıqdan sonra Putinin adı tanınmış gimnast Alina Kabayeva ilə hallanmağa başlayıb. 2020-ci ilin noyabr ayında proyekt tərəfindən aparılan bir araşdırma Putinin Svetlana Krivinogif ilə 2003-cü ilin martında doğulmuş Yelizaveta adlı başqa bir qızı olduğunu irəli sürür. Qızları haqqında rəsmi məlumat azdır. Onların sadəcə olaraq Rusiyada yaşadığı bilinir. Vladimir Putin 1975-ci ildə Leningrad Dövlət Universitetinin hüquq fakültəsini bitirib. Məzun olduqdan sonra Dövlət Təhlükəsizlik Komitəsində xidmətə başlayıb. KGB-də xidmətə başladıqdan sonra Putin müxtəlif vəzifələrdə çalışıb və 1985-ci ildə Almaniya Demokratik Respublikasına göndərilib. Dresden şəhərində KGB-nin yerli bölməsində fəaliyyətə başlayıb. 1989-cu ildə Berlin divarının yıxılması və Almaniyanın birləşməsi prosesi zamanı Putin Dresdendə idi və bu hadisələr zamanı göstərdiyi fəaliyyətlər onun karyerasına təsir göstərdi. Sovet İttifaqının 1991-ci ildə dağılması ilə Rusiya Federasiyası müstəqil dövlət oldu. Lakin ölkə ciddi iqtisadi böhran, siyasi qeyri-sabitlik və sosial problemlərlə üzləşdi. SSR-nin dağılmasından sonra Rusiyada iqtisadiyyatın sürətlə özəlləşdirilməsi həyata keçirildi. Bu prosesdə dövlət müəssisələri tez bir zamanda özəl sektora keçdi və nəticədə oliqarxlar adlanan yeni zəngin iş adamları sinfi formalaşdı. Vladimir Putin 1999-cu ilin avqustunda Rusiya Federasiyasının baş naziri təyin edildi. Həmin ilin dekabrında prezident Boris Yeltsin istefa verdi. Yeltsin həmçinin Putini öz varisi olaraq görmək istədiyini açıqladı və Putin müvəqqəti olaraq prezident səlahiyyətlərini icra etməyə başladı. 2000-ci ilin martında keçirilən seçkilərdə Putin Rusiya Federasiyasının prezidenti seçildi. Vladimir Putin hakimiyyətə gəldikdən sonra oliqarxların siyasi təsirini məhdudlaşdırmaq üçün tədbirlər gördü. O, dövlətin iqtisadiyyatda rolunu artırdı və oliqarxların siyasətə müdaxiləsini azaltmağa çalışdı. Bu siyasət çərçivəsində bəzi oliqarxlar həbs olundu və ya ölkəni tərk etmək məcburiyyətində qaldı. Putinin hakimiyyətə gəlişi ilə Rusiyada siyasi sabitlik və iqtisadi dirçəliş müşahidə olundu. O, mərkəzi hakimiyyəti gücləndirdi, iqtisadi islahatları həyata keçirdi və ölkənin beynəlxalq arenada nüfuzunu artırdı. Putinin hakimiyyətdə olduğu dövrdə Rusiya iqtisadiyyatı neft və qaz ixracatından əldə edilən gəlirlər sayəsində inkişaf etdi. Putinin hakimiyyəti dövründə Rusiya beynəlxalq arenada daha aqressiv xarici siyasət yürütməyə başladı. Конечно, потенциал объединенной организации НАТО и России несопоставим. Мы понимаем. Но мы также и понимаем, что Россия одна из ведущих ядерных держав. По некоторым компонентам, по современности даже многих опережает. Победителей не будет. Vladimir Putin 1999-cu ilin avqustunda Rusiya Federasiyasının baş naziri təyin edildikdən sonra 2-ci Rus-Çeçen müharibəsi başladı. Putin sərt və qətiyyətli addımları ilə tanındı və ictimaiyyət qarşısında sərt çıxışlar edərək terrorizmə qarşı mübarizədə qətiyyətini göstərdi. Putinin rəhbərliyi altında Rusiya qüvvələri Çeçenistanda geniş miqyaslı hərbi əməliyyatlar apardılar və 2000-ci ilin əvvəlində Qrozny şəhərini nəzarətə götürdülər.
2000-ci illərdə Gürcüstanın NATO ilə yaxınlaşması və alyansa üzvlük perspektivi Rusiya üçün strateji təhlükə olaraq qiymətləndirildi. Putin Gürcüstanın müstəqil və qərbiyönümlü siyasətini məhdudlaşdırma və Rusiya ilə daha sıx əlaqələr qurmaq məqsədi ilə 2008-ci ilin avqustunda Rusiya ilə Gürcüstan arasında müharibə başlatdı. Baş verən müharibə nəticəsində Gürcüstanın Cənubi Osetiya və Abxaziya bölgələri Rusiya tərəfindən işğal edildi. Həmçinin bu ssenarinin eynisi 2014-cü ildə Ukrayna üçün də yazıldı. 2014-cü ilin fevralında Ukraynada hakimiyyət dəyişikliyi baş verdikdən sonra Rusiya Krım yarımadasını və Sevastopol şəhərini işğal etdi. Martın 18-də isə bu əraziləri özünə birləşdirdi. Vladimir Putin Rusiya tərəfindən bu ərazilərin işğalı ilə Rusiyanın Qara dənizdəki hərbi mövcudluğunu gücləndirmək və regionda təsirini artırmaq istəyirdi. Bununla yanaşı Ukraynanın qərbiyönümlü siyasətinə qarşı olaraq Rusiya Krımın işğalı ilə Ukraynanın NATO və Avropa İttifaqına inteqrasiyasını sətinləşdirməyi hədəfləmiş və bu addımla Rusiyanın təsir dairəsini qorumağa çalışmışdı. Bu hadisələrdən sonra Ukrayna Avropa İttifaqı və NATO ilə əlaqələri daha da gücləndirməyə başladı. Rusiya Ukraynanın qərbiyönümlü siyasətini öz milli təhlükəsizliyinə təhdid kimi qiymətləndirərək bu prosesin qarşısını almaq istəyirdi. Beləliklə 2022-ci ilin fevralında Rusiya Ukraynaya qarşı geniş miqyaslı hərbi əməliyyatlara başladı. Rusiyanın təsir dairəsini daha da genişləndirməyə çalışan Putin Rusiyanın öz mövcudluğunu yaxın şərqdə də möhkəmləndirmək istəyirdi. Suriyanın daxilində baş verən vətəndaş müharibəsi Putin üçün fürsətə çevrildi. Bəşər Əsədin hökumətini dəstəkləməklə Rusiya regionda öz təsirini qorumağa və genişləndirməyə çalışırdı. Rusiya Suriya ərazisində Himeymin hava bazası və Tartus dəniz limanından istifadə edərək Aralıq dənizində hərbi mövcudluğunu gücləndirdi. Bu Rusiya üçün strateji əhəmiyyət kəsb edirdi. Vladimir Putin mediada özünü güclü, idmançı və xalqa yaxın lider kimi təqdim edir. Onun müxtəlif idman növləri ilə məşğul olması və sadə vətəndaşlarla görüşləri bu imici gücləndirir. 2005-ci ildə Putinin göstərişi ilə qurulan Russia Today kanalı Rusiyanın beynəlxalq arenada öz baxışlarını yaymaq məqsədi daşıyır. Kanal ingilis, ərəb, ispan və fransız dillərində yayımlanır. RT-nin məqsədi qlobal auditoriyaya Rusiyanın perspektivini çatdırmaqdır. RT kanalı bəzi ölkələrdə tənqidlərə məruz qalır və fəaliyyətinə məhdudiyyətlər qoyulub. Məsələn, 2016-cı ildə Britaniyada RT-nin bank hesabları dondurulub. Vladimir Putinin həyatını və fəaliyyətini nəzərdən keçirdikcə onun Rusiyanın və dünya siyasətinin üzərindəki təsirini daha da yaxşı başa düşürük. Gücünü qorumaq üçün atdığı addımlar və strateji qərarları yalnız Rusiyanı deyil, qlobal nizamı da dəyişdirmişdi. Bu video Putinin mürəkkəb liderliyinə bir baxış idi, amma onun siyasi və beynəlxalq təsirini anlamaq üçün hələ çox şey öyrənmək lazımdır. Əgər bu video sizə maraqlı gəldisə, videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Daha çox maraqlı mövzularla qarşınızda olacağıq. Görüşənədək.